Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Xəbər verildiyi kimi, dünən axşam saatlarında Ermənistan tərəfi Kəlbəcər istiqamətində Azərbaycan ordusunun mövqelərini atəşə tutub. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə atışma nəticəsində bir hərbi qulluqçumuz şəhid olub. Şamas Info xəbər verir ki, hazırda Ermənistanla bütün sərhəd boyu gərginlik müşahidə olunub. Gələn xəbərlərdən məlum olur ki, erməni tərəfi yeni təxribatlara hazırlıq görür. Belə ki, düşmən xüsusən Kəlbəcər istiqamətində əlavə qüvvələr toplamağa başlayıb. Paralel olaraq, düşmənin xeyli fəallaşdığı yeni mövqelər seçməyə çalışdığı deyilir. Erməni mənbələri də sərhəddə vəziyyətin gərgin olduğunu təsdiqləyir. Onlar bildirirlər ki, dünən gecə baş verən atışmadan sonra hər iki tərəf ehtiyat tədbirləri görməyə başlayıblar. Bu sırada mövqelərin gücləndirilməsi, əlavə canlı qüvvə və hərbi texnikanın bölgəyə yerləşdirilməsi də var.